Salam dostlar, hoş gördük hər birinizi. Hər kəsi Novruz bayramı münasibətlə təbrik edirəm. Allah hər kəsə bol qazanc, ilk öncə can sağlığı, şirin ağız versin. Dostlar, artıq bayram hazırlıqlarımıza başladıq. Hazırlayaq birinci salatlarımızı, bir də qəlyan altımızı. Salatlarımızdakı dostlar, keçən çərşənbədə paxlava formasında, demək, ocaq formasında hazırlamışım. Yəni, salatlar eynidir, tərəvəzləri sadəcə bəzəkləri fərqlidir. İndi bu dəfə də günəbaxan formasında hazırlayacağım. Çox gözəl tərəvəzdir, demək, salatdır. Bir də tartaretka hazırlayıram. Tartaretkamızın da içərisi yenə salatla olacaq. Yəni, istənilən salat içində yığıla bilər. Mən uşaqların sevimlisi olan yenə paytaxt salatını məcburla hazırlayam. Yenə istəyirlər. Onunla dolduracağım. Bunu mən səbət formasında eləyəcəm. Tartaretkanı. Hazır xəmirim var. Keçən çərşənbədən qalan pontinin. Bir də ətli çörəklərdən də pontinin. Bir kündəsini tartaretkaya, bir kündəsində hansı ki, belə qaz ayağı deyirik, dodaq deyirik. Elə bir formadadır. Bir də hazır slayonlu xəmirdən elə ətli çörəkdir. Yəni, biraz da, yəni, hərəsindən biraz hazırlayıram. Dostlar, demək, günəbaxan salatının bütün tərəvəzləri, əti hamısı kub şəklində doğranmalıdır. İndi ətimizi də doğrayaq. Bir də yenə paytaxt salatında ətini asaq pişsin. Dostlar, tartalet qamı hazırlayıram. Belə keks qablarını birinci quru yağla yağlayırıq. Hərəsindən azad edəcəm dostlar. Bir də belə bir də o slayonlu xəmirdən bir dəfə sizinlə paylaşmışdım. Bunu da yenə bu formada. Yəni, bu da tartalet qamı bir növüdür. Buzluqdan çıxartdım xəmiri. Biraz çıxartdım ki, boşalsın. Belə bir kündə götürdük. Əlimizlə keks qabına yerləşdiririk. Hər tərəfinə yaxşı sıx yapışdırırıq ki, formasını alsın. Sonra belə adi şiş çöplə də belə formasını edirik ki, belə bir formada edirik. Bir iki yerindən belə deşdəkləyirik ki, çox şişməsin. Altı dənə belə etdim dostlar. İndi də səbətin qulpunu hazırlayıram. İndi bunun hamısını bu formada hazırlayıb, dostlar belə qoruq-quruq edib. Belə bu formada da pişiririk ki, formasını pişəndə alsın. Pişəndən sonra içinə salatı doldurur. Baxın, bir belə formada da vəzifləyir. Dostlar, 150-160 dərəcə sobada da pişirirəm. İndi inşallah ki, yaxşı alınar. Birini də hazırlayıram. Dostlar, belə slayonlu xəmirlə hər tərəfindən belə kəsirik. Demək, 5 dənəsini etdim. Bir dənə yuxadan edirəm. Çünki birinci dəfə etdiyimə görə bir dənəsini probsun edirəm. Əgər yaxşı alınsa, bir 5 dənə də bunu yuxadan edəcəm. İndi belə hər tərəfinin bu ləçəklərini yumurta sarısı edirik. Çünki içərisinə ətki qoyacaq, içəri lazımdır. İndi 140-150 dərəcədə də pişirəm. Dostlar, slayonlar pişdi. Çox gözəl görünür.
Hər tərəfdə tam bişib. Yuxa yaxşı çıxma dostlar, çox quruyur. Yəni onun da salatı və ya qəlyan altısı bəncə yaxşı çıxmaz. Ona görə onu etmədim. Elə 5 dənə bu forma bəs edir. İndi çıxaraq soyusun. Biz bugün sizə göstərəcəyimiz bol, yəni özünüz də hər tərəfdən şahidi indi olacaqsınız ki, yəni ki təbiətdə Allah Taala nə cür bizə bol bəxş edibsə, biz onu yəni çəkib sizə göstəririk. Hörmətli izləyicilər, sizə göstərəcəyimiz bol, yəni hal-hazırda kəsdiyimiz bol dağ çiçəklərin balı adlanır. Yəni ki dağlarda millərlə bitkidən min bir dərdin dərmanı sayılan bitkilərdən arılar damla damla yığdığı balı biz yəni kəsib sizə təqdim edirik. Mən istəyirəm ki öz nömrəmi sizə xatırlayım. Kim bu cür əgər məhsul istəsə mənim nömrəmlə əlaqə saxlaya bilər. Yəni siz videonu axıra kimi izləyin. Dostlar, ətli çörəklərimizi də dolduraq. Yəni bayaq hazırladığım slayonla ki gül formasında hazırladım. Onu da içinə ət dolduracağam. İndi bunları da sadəcə 3 gün çedirəm. Belə. Bunu da indi bir forma verirəm. İnşallah ki bəyənərsiniz. Ətimizi də qovurdum. Soğan vurdum, duzun istiyotunu vurdum. Bir ərti vurmuram bu dəfə. Bunları da böyle tamamladık. Üzüm yumurtasını, çörek otunu bırak pişsin. Sobamız istidi dostlar. Demek pişiririk bunu 160-180 dereceli sobada. Tez-tez nəzarət edirik ki, çok üstü ütməsin, qızarmasın. Dostlar, ətli çörəklərimiz pişdi. Bir ikisinin belə ağzı açılıb, o da təbiidir. Belə gözəlliyi də daha gözəldir. Slayonlarımız da pişdi. Dostlar, demək ətli çörəklərim hazırdır. Bugün yenə işim bir-birinə qarışıb. Badam bura, şəkər bura sifarişim var. Onları da hazırlayıram. Hal-hazırda onlar da hazırdılar. İndi pişməyə qoyuram onları da. Demək ki, bayaqdan başlayıb yayıb yığmışam. Arada da ətli çörəklərimi bişirdim. İndi quru çörəklərimiz ki var, çərşənbədən bişirmişdik. Arada da sifarişlər olanda yenə hərəsindən biraz saxlamışam. İzləyicilərimə söz vermişdim ki, bir dənə Noruz bayramına səməni tortu hazırlayacağım. Bunu sizinlə bölüşəcəm. Ətli çörəklərim qutardı, salatlarımda bütün hər şey bişdi. Sabah inşallah təzə-təzə tartaletkalarımı yığmağı, salatlarımı qatıb, günə baxan salatımı, formasını sizinlə bölüşəcəm. Dostlar, tortumu hazırlayıram. Tortumu səməni formasında. Diametri 22 cm olandan edirəm. Çox böyük yox. Biraz balaca etmək istəyirəm ki, yəni yiyilsin. Dostlar, demək biskvit hazırlayanda yumurta da, un da, şəkər tozu da demək ev temperaturunda olmalı. Onda yaxşı köpür. İndi 3 yumurta edirəm dostlar. Bayaq şirniyyatlarımı qeyd elədim ki, badam bura ilə şəkər bura hazırlayıram. 10 yumurtanın ağını çıxartmışdım. 3 yumurtaya hərəsinə təxminən 1-2 yumurtanın ağını qatıram.
Təxminən 2 barmaq yine qaynar su. Mikserlə birinci yaxşı qarışdırırıq. Ağarana qədər. Sonra demek 3 tane yumurta, 2 tane de ağına, stekin yarım şeker tozu döktüm. 1 stekin yarımdan biraz artık undu, bir kabartmadı. Arada şimdi bir xörek kaşığı da yine kakao dökürüm. Bu da birinci biskiftimiz hazırdı. İkincinin de xəmiri hazırdı. Bu da pişsin. İnşallah bəzəməyini üst demək görüntüsünü səməni tortu necə yığılır. Onu sabah inşallah göstereceğim. Artık gezdi. Yorulmuşam. Davamı sabah. Hər vaxtınız xeyir olsun dostlar. Bayramınız bir daha mübarək olsun. Gününüz aydın olsun. Süfrəniz daima bol bərəkətli olsun. Dostlar, akşam gecə oldu. Tortumu qeyd elədim ki, bəziyənmədim. İndi tortumu bəziyim. Sonra başlayayım salatlarımı hazırlamağa. Bugün valideana sevənlər, baba sevənlər. Bugün anam gel, qardaşım gel, atam gel qonağımızdır. İnşallah ki, ona kimimiz də çatdırarıq. Bilmirdik gəldiklərini. Demək biz onlara çəkiş edəcəkdik. Sizə sağlıq. Demek kaynatanla kaynatan biraz ağır edin gidebilmedik. İndi onlar bize geldiler. Bugün Noruz Bayramı 21 Mart'ı bir yerde geldik inşallah. Biskvitlerimi dostlar 3 yere bölürüm. Çok güzel yumuşak biskvitimiz alınır. Yine dostlar biskvitin iç görüntüsünü göstereyim. Çok güzeldi. Dostlar demek her defa tortumun içerisini krem şantıyla, qaymaqla kremliyirdim. Bu da indi kərə yağla qatlaşdırılmış, qaynadılmış südlə edəcəm. Amma üzərini yenə krem şantı ilə bəzəyəcəm. Çünki üzərinə yağla əl vermir. 2 dənə də vanilin vururam. 250 qram yağdır. Kremimiz hazır dostlar. Biraz evde hazırlanmış demek krem şantı vardı. Onu da kattım. Şimdi tortumuzu tez-tez yığaq. İşim çoxdur dostlar bugün. Tələsdiyimdən bilmirəm necə edim. Çatdırım. Arasında yine dostlar qatlaşdırılmış südlə sıladıram. Biraz su tökdüm. Soyulsun.
Dostlar, tortumu tamamladım, yığdım. İndi krem şantdan hazırlayıram. Yaşıl rəng eləməliyəm ki, səmərimizin formasını alaq. İndi hələlik bir stəkan yarım edək. Demək, yaşıl rəngin, əsl yaxşı rəngini almaq üçün sarı limon rəngindən belə mavi rəng var. Üstündə bu qara qarağat olandan barbanik yazılıb belə bir. Bunlar ikisi bir-birinə qatanda çox gözəl yaşıl rəng alınır. Dadlı olması üçün də biraz dostlar, azca qatlaşdırmış süt qatıram. İkinci hər tərəfini yaxşı hazırladığımız bu yaşıl rəng krem şantı ilə kremləyirik. Hansı ki qıraqlarını belə səməni oxşatmaq istəyirik. Üstlərini də belə 2 dənə belə nasatkan var dostlar, ucluqlarını. Bu ot eləmək üçün üstünə bunu da qıraqlarını edəcəm. İndi hazırlayaq, inşallah yaxşı çıxır. Dostlar, ürəyim elə düzümüş, elə bir iminli ölçü ilə etmişəm. Tam ölçüsünü gördü. Dostlar, üzərinə də hazır evdə belə şəkər xəmirinə güllər, çiçəklər var. Bunlardan edirəm. İndi vaxtı olmadı ki, özüm kəsim göstərim. Yəni, bunları sizinlə paylaşmışam. İndi səmənimizin də üzərinə çiçəklərdən yerləşdirim. Qıraq hissəsinə də lentdən bəzək belini bağlamağa lent kəsərəm. Dostlar, üzərində də belə tort zərrləri var. Hansı ki, mən şəkər burada istifadə edirəm. Onlardan da üzərinə bəzək tökürəm. Daha da gözəl görünsün.
Dostlar, demek ki, adi kırmızı tuvaletlerimden hazırlayacağım. Bunu aslında şeker xəmirindən etməliyik. Şeker xəmirim evde yoxdur, kırmızı renk. Yani vaxt edib gelip marketten de alabilmedim. İndi lentle səmərimizin belini bağlayacağım. Bir dana böyle uzun kestim. Böyle bütün şekilde. İndi bunu da üstüne pantikler hazırlayacağım. Dostlar, belə kası ki, lent kestim, uzadın edeyim. Bunları istəmirəm edeyim. Çünki bura Noruz bayramımız mübarək yazacağım. Ona görə yer çatmır. Yenə bunu da belə kleyinə yapışdırdım bura. Çünki bunları etsəm, buradan yaxşı alınmaz. Bura bahar bayramımız mübarək sözünü yazmaq istəyirəm. Daha da belə güzel sayıd olsun. Dostlar, bu da mənim bahar bayramımız için hazırladığım səməni tortu. İzləyicilərimə söz vermişdim ki, Novruz bayramı için hazırlayacağım. Bu da bizim gözəl, şirin, şəkər səməni tortumuz. Hər kəsin süfrəsi bol olsun, hər kəsə qismət olsun hazırlamaq. Dostlar, indi salatlarımı hazırlayıram. Salatlarımız qeyd elədiyim kimi günə baxan salatıdır. Belə bizə tipsi lazımdır, uşaqlarınız. Sizden sevimli tipsizdir. İndi salatımı qatım, sonra üzünü onunla bəzəyəcəm. Bir də yenə paytax salatı hazırlayıram. Paytax salatını da hansı göstərmişdim ki, demək şey, tartalet qazıramışam. Ona içinə doldurmağa, qalanı da yenə süfrəyə verməyə. Demək, bütün paytax salatının da günə baxan salatında hamısının tərəvəzləri eyni deyə kub şəklində doğramışam. İndi yarı böləcəm. Tən yarı yox, bunu biraz az edəcəm. Qarlıq olsun. Yenə kartonumuzu da iki yerə böləm. Yəni, üçdə bir hissəsini günə baxan salatımıza, qalanını paytax salatına tökürəm. Baxan salatımıza ətimizi belə kub doğramışıq. Ancaq paytax salatına didmişəm. Yenə günə baxan salatına qara dal tökürəm. Biraz üzünü bəzəyi üçün saxlayıram. Paytax salatına yaşıl noxud tökürəm. Yenə yumurtanı da yarı böləm. Yenə üçdə bir hissəsini buna. Yenə həmçinin. Günə baxan salatımıza göyərti vurmuram, amma paytax salatına vururam.
Duz pişəndə bütün hamısını tökmüşük. İndi duz vurmuram, bizə istiyot vururam. Çünki mayonez, bizim aşpaz olan mayonezimizi qeyd eləmişdim ki, onun duzu yaxşıdır. Ona görə artıq duz vurmuram, dadına baxandan sonra vuraram. Salatımızı tam qarışırdıqdan sonra hansı ki qabdan yığırıq, həmən qaba tökürük topu şəklində. Demək bunun içərisində olan çipsi, çox köyrək çipsiləri, ümumiyyət hamısı köyrəkdir. Bunu da uşaqlar örgətdi, maşallah, hər şeyi bilirlər. Mama, A4 vərəqini belə yumru et, qutun içinə sal, demək hamısını belə bir şəkildə çıxarır. Yəni, əzilməz. Maşallah, indiki uşaqlar hər şeyi bilir. Çox ehmalca. Çipsilərdən belə yerləşdiririk. Bir forma belə getdik dostlar. İndi də 2-3 bax belə eləyəcəm ki, hələ həm gül ləçəklərinə, həm də əsil günə baxana oxşadıq. Dostlar, bu da mənim günə baxan salatım. İndi hası ki ortasında, demək günə baxan ki qara toxumlar olur. Məndə də belə qara gavalı var. Bundan da bəzəyim. Qıladığım qardaldan da belə hər tərəfinə az-az tökürəm. Dostlar, həqiqətən də gözəl, şirin, maraqlı günə baxan salatım alındı. Düzdür, indi günə baxan bilirik ki, iki cərgədən tən ortası tam qara olmalı. İndi mən fərqli etdim. Həm gül oxşadı, həm günə baxan formasındadır. Yəni, stola bir yaraşıqdır. Yəni, bu çipsilərdən olur dostlar. Başqa o uşaqlar ki alır, balaca quluqda ondan alınmır. Çünki bunların hamısı standartdır deyə bir ölçüdə olduğuna görə belə gözəl görür. Yəni, indi bu salatımız da hazırdır. Həqiqətən də bir yaraşıq, gözəldir. İndi inşallah bəyənib-bəyənmədiyini siz rəylərdə qeyd edərsiniz. Oxşayıb, oxşamayıb. Dostlar, demək, tartilit qanöz xəmiri deyil. Mən sizə qeyd elədim ki, bunu mən, hansı ki, pontikin xəmirindən qalmış ondan etdim. Yəni, istədiyim kimi alınmadı. Amma yenə forması var. İçini təmiz çörəyini çıxartdım. Baxın, belə bir formada maraqlı, gözəl səbət formasında salat. İndi uşaqlar üçün edirəm ki, maraqlı olsun. 6 dənə olub. İndi hazırladım. Yəni, bunu hansı salatdan istəsəniz, o salatdan istifadə eləmək olar. Çox gözəl görünür. Bir
Dostlar, indi də qat-qat xəmirdən olan ətli çörəyimizin içərisini doldururam. Dünən hazırladığım ətdəndir, saxlamışdım. Üzərinə də belə acılı kepçiki var, ondan edirəm. Plovumu hazırlayıram. Bu dəfə plovumuzu şah plov hazırlayıram. Şah plovu həm bütöv şəkildə, həm klok şəklində hazırlayıram. İndi inşallah yaxşı alınar. Düyümüzü də əvvəlcədən silağa qoymuşdum. Dostlar, belə bir dənə yuxalarımızı, yəni ayrı balaca yuxanı yaxşı yağlayırıq. Belə yaxşı pişən üzün içəri, biraz çiğ qalan üzündə çöl edirik. Belə yağladıqdan sonra dostlar, aşımızdan biraz götürdüm, qarasından da töktüm. İndi qarışdırıram klokumuzun içində doldurmaq üçün. Dostlar, birinci şah plovumu hazırlayıram ki, düyümü soyuyor, sonra kloklarımı hazırlayayım. Thank you.
Dostlar, qoyuruq aşımızı dəmlənməyə, qazımıza. Vamxodda hardasa 40 dəqiqəyə, 1 saata yaxın aşımız gözəl bişsin. Bayramınız mübarek. Sağ olun. Geçin içeri. Dostlar, kulak aşılarım da hazırdı. 9 tane çıktı. Yani düğün ele götürmüştüm ki bu kadar yetti. Şimdi öbür aşımız çıksın. Şaflomuz. Bunları da yine soğuya koyup biraz yüzleri kurusun. Uçaları biraz kızarsın. Birini bırak o yana. Her vaxtımız xeyir olsun. Bayramınız mübarək. Hamının bayramını təbrik edirəm. Bizi tanıyan, bizi izleyen izleyicilərimizə buradan hamıya minnətdarımı bildirirəm. Bayramınız mübarək olsun. Qoy bu bayram hər kəs üçün, hamı üçün düşərli olsun. Bütün arzular çin olsun. Bütün arzular yerinə yetsin. Hər kəsin ürəyində nə arzusu var, nə diləyi var, ona çatsın. Dostlar, mən buradan bir çox izləyicilərimiz, bizi çox izləyənlər var. Ölkədən xaricdə, ölkəmiz daxilində onların hamısını salamlayıram. Buradan mən Amil balamı, o müharibə iştirakçısıdır, o mənim pasiyanla mənə yazır valideynənə minnətdarımı bildirir. Buradan Nail balamı, Vüqar balamı, hamısını biz izləyən Təranəni, Sevinci, Kəmalə Sultanı, yəni bütün izləyicilərimin hamısını salamlayıram, bayramını təbrik edirəm. Neçə-neçə belə bayramlar. Hamının qazanı qaynasın, ocağı istə olsun, ocağı gür olsun, arzulara yetsin. Amin. Aynur balamı izləyirəm, salamlayıram, o bizi həmiş izləyir. Ona da Allah bir evlat nəsib etsin. Evladı olmayanlara evlad, dövlət istəyənlərə dövlət, xoşbəxtlik, sevinç arzulayıram hamınızı. Öpürəm. Bizim də bir daim izləyicimiz var dostlar, adını bilmirəm, ancaq hansı ki profildə girir, Sevilay Serən, o xanıma da, o bacıma da Allahdan arzu edirəm bu əziz gündə, Allah etsin tezliklə gələn bu vaxtı süfrəsində qucağı dolu öz evladından keçirsin. Onu öpürəm, Bakıdandır, çoxlu salamlayıram bütün əziz izləyicilərimi, hamısını çoxlu salamlayıram. Bacım, sizə də salamı yetirirəm ailənə, balalarına, sən də balaların toyunu görəsən, xeyir işini görəsən, bayramınız mübarək. Gəl ki, sən meyvən yox, mən aşıma baxım, aşıma baxım. Hazır. Bibi, çağı duyun bibini. Bebe. Gitti bibi. Azer. Selam de, orada selam de. Selam de. Selam, hamiye selam.
Azer solçanlara salam. Azer solçanlara salam. Salam de, salam de. Bibilere salam de. Sekin beni basın oradan. O adı yok. O bir sefer daha kurtarıp zoğaldan kalmıştı. Ali neden bu kadar? Burada hala denizde var. Rahat ha.
Aş bir mi ait? Kulak aç. Bir de ne güzel hazırlıyor sen bunu. En büyüğü sen. Balam. Bir ne güzel. Bir başına tut. Işte. Bak buradan tut bir de. İşte sonra aş geleceği. Azim Hanım sen. Bugün hamıya malum olduğu gibi Noruz Bayramı'nın gecesidir. Bizim konaklarımız hoş geldiler, sefa getirdiler. Allah canlarını sağ eylesin, ömürler uzun olsun, büyük nevelerinin bayramını tebrik etmeye geldiler. Azer de bizim konağımızdı, Elgin de, Yusuf de, bazıların adını çekirem, öyküler. Nuş olan Allah bayramımızın mübarek eylesin. Sağ ol. Sağ ol. Sağ ol. Çekilsin ve daim olsun. Sağ ol. İzleyen izleyicilerimiz, Allah sizi hemşe var eylesin, bayramımızın mübarek eylesin. Allah sizi, ne terdiyim, bizim bu zahmetimizi nimetlendireceğiz. Allah sizi elden ersi eylemesin. Sağ ol. Sağ ol. Aziz izleyiciler, bayramınız mübarek olsun. Allah bayramınızı mübarek eylesin. Herkesin bayramını tebrik edirəm. Bizi izleyen mətbəx reseplərini, Aynurənin mətbəxini, kanalını izleyen izleyicilerimizin hamısının bayramını təbrik edirəm. Sağ olun, var olun. Siz mənim balalarıma həmişə dəstəksiniz. Sizin like verən barmaqlarınızdan öpürəm. Bizə baxan gözləriniz dərd görməsin. Həmişə var olun. Öpürəm sizi. Çok sağ olun. Mən də bütün izleyicilerim, hər birinizi bir daha Noruz bayramı nəsbətlə təbrik edirəm. Nesi nesə belə gözəl illəri qarşılanmaq nəsibi qismətiniz olsun. Hər birinizə təşəkkür edirəm. Bizi qürbətdən izləyən bütün izləyicilərimizi, hər birinin bayramını təbrik edirəm. Çox sağ olun. Yazdığınız gözəl rəylərə görə, təbriklərə görə mən də sizi təbrik edirəm, hər izləyicilər. Çox sağ olun. Həməşə süfrəniz belə mehriban, şirin, xoşbəxt daim olsun. Amin. Görək. Şartlı olmanız çıxdı dostlar, yəqin ki, yaxşı alınır. Güzel. Bir dəfə biraz balaca etdim, çünki kulakları da hazırlamışdım deyə. Balaca etdim ki, hamısı yiyilsin və qalmasın yanı. Orada yer edir bizim şartlılarımıza. Şartlı. Şartlı görürüz. Şartlı görürüz. Yardım Bahar kızı. Bibisin Bahar kızı. Kabağını düzelt şeylerde. Pullarını mı? Evet. Bu balon Bahar kızı olsun. Kutu Ömer. Herhangi bir elinde bir nabı. Elgin! Elgin de sarılıyor. Elgin gel. Tut, tut. Elini çıkar. Halim adam zaten, nereye? Gel. Ayzer'e bir, Ayzer'e. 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 Ay
Bayramınız mübarek. Şahlar gel yumurta döşün görün bu her birini görsün. Adem'e verdim. Sen de Ayzen'e al. Ayzen'e kim al. Kim kazanacak? Döşün görün. Şin yavru Adem. Ergün uzdu. Ergün kazandı. Şimdi Ayzen'le Yusuf. Ayzen tutun beni Ayzen. Ha. Vur. Kakasına vur. Vur görüm. Bu bilim buraya Yusuf. Sen vur. Bu bilim buraya. Ver. Yavaş. Yok ha Yusuf. Ha. Oy. Aa, Yusuf şimdi... Ayzen kazandı. Şimdi Melek. Ben şu yazımda. Şimdi Melek'le görün Melek. Melek'le. Melek tut görüm. Yaralanan yüzüm var. Bibisi tuzdu, Melek yuttu. Gel sen. Şimdi geç. Ha, vur. El tuzdu, Melek yuttu. Get vurum. Oysun çöğür, el. Ha. Oysun da yine vurdu. Vavurum. Yav, ha. Ha, yeme, sen vurdun bak. Meleğin. Bu Ayzer'in. Bu Elin'in. Yusuf'in. Elgün'ün. Bu da konakların. Bu evimizin. Bu da kim gelse on payı. Aziz halkımız, bayramınız mübarek. Sizin de bayramınız mübarek. Ayzer tutun. Yapın da. Mülkem. Yüz böyle bayramlar getirin. Hatalı analı. Bugün görün, uçu da kalın. Aferin. Böyle erkek günlerde, böyle bayramlar, uçaklar. Gelenlere de kısmet olsun inşallah, nesip olsun. Namurlu da, aileli de bir yerde. Bütün dünyamız evnamanlık olsun. Amin. Şad Kuraman öz evinde eşeğinde olsun. Amin evinden uşak sesi gelsin. Amin bu sevinci yaşasın. Bizi kimi, nene olsun, baba olsun. Ata ana olsun. Amin. Bayramınız mübarek. Aziz kaldınız. Azatlık olsun. Amin. Gelin kesin gelindi. Ay sağ ol. Ha, indi getirin ben böyle. Bir de burada kessin. Aferin. Sağ ol. Aferin. Ay dur ya. Ayrı kazılaşın. Boş kalmadı mı? Bir de burada veririz. Verir Azer, verir. Koyma ne, bir versen. İndi görək inşallah bu gün hamısını tərlədim. İşim çox olur. Hamısını deyim. Şən gəldi. Azərin boş qapları ver. Ayın boş qapları ver. Bayramı kim istəyir?